İndi isə daha ətraflı. Bakıda İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının 3-cü ümumi konfransı keçiriləcək. Mayın 17-sində təşkil ediləcək tədbirdə Türkiyə, Pakistan, İran, Qazaxıstan, Özbəkistan, Tacikistan və Qırğızıstanın parlament rəhbərlərinin başçılığı ilə nümayəndə heyətləri iştirak edəcək. Əvvəlcə İcraiyyə Şurasının, həmçinin qurumun Ticarət və İqtisadi Əməkdaşlıq Təşkilatı Ticarət Sazişi üzrə Kommunikasiya və əlaqələndirmə üzrə və qadın, gənclər və mədəni məsələlər üzrə komitələrinin iclasları olacaq. Milli Məclisdə keçiriləcək konfransda post-pandemiya dövründə əməkdaşlıq, çağırışlar və bərpa imkanları mövzusu müzakirə olunacaq. Post-pandemiya dövründə görüləcək işlər barədə fikir mübadiləsi aparılacaq.